Tatar Rusya! Yenilme! Kızıl kahramanlarımızın başlarında durur adamınla! Şanlı Azerbaycan bayrağına! Öpet! Hem ileriye! Bazı zamanlarla durur! Şanlı Türk bayrağına! Öpüyor! Ve teslim ediyorum! Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında imzalanan hərbi əməkdaşlıq haqqında sazişə əsasən iyunun 7-sindən 11-nədək Naxçıvanda iki ölkənin silahlı qüvvələrinin sarsılmaz qardaşlıq 2019 birgə döyüş atışlı taktiki təlimi keçirilir. Təlimin ssenarisinə əsasən, Əlahiddə Ümqoşun ordunun və Naxçıvan Muxtar Respublikasının güc strukturlarının, eləcə də Türkiyə Respublikası Silahlı Qüvvələrinin bölmələri həyəcan siqnalı ilə qaldırılaraq təlim rayonuna çıxarılıb. Səhra şəraitində açılmış komanda məntəqələrindən idarə etmə sistemləri vasitəsilə qoşunların fasiləsiz idarə olunması praktiki həyata keçirilib. Birləşmə və hissələr döyüşə hazır olma planlarına uyğun olaraq fəaliyyət göstərir. Qoşunların fəaliyyətləri ilə bağlı verilən tapşırıqlar xəritə üzərində icra olunub. Hərbi qərar qəbul etmə prosesinə uyğun tapşırığın aydınlaşdırılması, vəziyyətin qiymətləndirilməsi, döyüş işinin və qarşılıqlı əlaqənin təşkili sualları işlənir. İyunun 11-də Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov, Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar və Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Əsənov birgə döyüş atışlı taktiki təlim izləyiblər. Əlahiddə Ümqoşun ordu komandanı General-Leytenant Kərəm Mustafayev təlimə hazırlıq barədə raport verib. Cənab Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri, Cənab Türkiyə və Azərbaycan Respublikasının Müdafiə Nazirləri, Sarsılmaz Qardaşlıq 2019 Azərbaycan-Türkiyə birgə əməliyyat taktiki təlimin döyüş atışının mərhələsi icraya hazırdır. Əlahiddə Ümqoşun ordu komandanı General Leytenant Mustafayev. İdarə etmə məntəqəsində əməliyyat taktiki təlimin planı diqqətə çatdırılıb. Bildirilib ki, təlimin keçirilməsində məqsəd qərargahların müştərək döyüş əməliyyatları planlarının hazırlanması, şəxsiyyətin peşəkarlıq səviyyəsinin artırılması və birgə tapşırıqları icra etmək vərdişlərinin inkişaf etdirilməsi ilə Azərbaycan və Türkiyə hərbi bölmələrinin qarşılıqlı fəaliyyətini koordinasiya etməkdən ibarətdir. Əlahiddə Ümqoşun ordunun və Naxçıvan Muxtar Respublikasının güc strukturlarının, eləcə də Türkiyə Respublikası Silahlı Qüvvələri bölmələrinin iştirakı ilə keçirilən təlimə 5000-ə yaxın şəxsiyyət, 200-dən artıq tank və digər zirehli texnika, 180-ə yaxın müxtəlif çaplı raket və artilleriya qurğusu, yaylım atəşli reaktiv sistemləri və minatan, 21 təyyarə, helikopter,
pilotsuz uçuş aparatı, silahlanmaya yeni daxil edilmiş müxtəlif növ müasir silah və texnika nümunələri, 30-dan çox hava hücumundan müdafiə vasitəsi və 300-ə yaxın avtomobil texnikası cəlb edilir. Təlim zamanı şəxsi heyətin qidalanması və məişət şəraiti üçün də lazımı tədbirlər görülür. Naxçıvan qarnizonu qoşunlarının istifadəsində olan silah, texnika və döyüş maşınları ilə tanışlıqdan sonra təlimə start verilib. Təlimin ssenarisinə əsasən, Naxçıvan Əlahiddə Sərhəd Diviziyasının Çevik Hərəkət Taburundan ayrılmış taktiki hava desantı, müdafiəmizin yaxın dərinliyində yerləşən yüksəkli istiqamətində irəliyən düşməni məhv etmək üçün vertolyotdan əraziyə endirilir. Qrup tərəfindən düşmənin kəşfiyyat dozoru aşkar edilərək məhv edilir. Tabora ateş dəstəyi üçün D-44 topu vertolyotla yüksəkliyə çatır. Yaranmış şəraitdən məharətlə istifadə edən bölmələrimiz yüksəklikdə möhkəmlənərək düşmənin canlı qüvvəsini və zirehli texnikasını məhv edir, düşmən ağır itkilər verərək geri çəkilməyə məcbur olur. Naxçıvan qarnizonu qoşunlarının xüsusi təyinatlı qrupları fəaliyyətə başlayır. Həmlə qrupu ərazinin relifindən və məhdud görmə şəraitindən yararlanaraq düşmənin müdafiə mövqeyinə basqın edir. Əlahiddə əməliyyat briqadasının yüksək manevr qabiliyyətindən malik kobra tipli zirehli döyüş maşınları qrupa atəş dəstəyi verir. Təlimin gedişində tank, Zema, Xrizantema S, Toz 1A və Zu-23-2 tərkibində bölük taktiki qrupu mövqelərimiz arasındakı boşluqları tutaraq müdafiəni gözləyir. Əlahiddə Ümqoşun ordunun raket-artilleriya birləşmə və hissələri müdafiə olunan bölmələrin atəş dəstəyinə başlayaraq ən uzaq hüdudlarda düşmənin irəliyən motatçı və tank bölmələrinə, atəş mövqeyində olan artilleriya və minatan batareyaları, hava hücumundan müdafiə vasitələrinə, komanda məntəqələrinə zərbələr edir. Come on.
Su-25 hücum təyyarələri aviya bombalarla düşmənin irəliyən bölmələrinin qarşısında. Bölmələrinin tankları, zirehli texnikası və canlı qüvvəsi T-90S tanklarının sərras ateşi ilə zərərsizləşdirilir. TOS 1 aylım ateşli ağır 30-san sistemi düşmənin dayaq məntəqələrini təlafat alır. Həmləyə keçən düşmən tankları Krizantema S tank əleyhinə idarə olunan raket kompleksinin ateşi ilə məhv edilir. ASA 1T, İqla S və Zu-23-2 hava hücumundan müdafiə vasitələrinin ateşi ilə düşmən aviasiyasının hücumları dəf edilir. PDM-2, Zema, Minatan, AGS-30, Snayper və digər atıcı silahların ateşi ilə hücum edən düşmənin zirehli texnikası və canlı qüvvəsi məhv edilir. Mi-35 vertolyotları düşmənə məharətli ateş zərbələri endirir. Artilleriya birləşmə və hissələri bölmələrimizin əks hücumunun atəş hazırlığına başlayır. Thank you.
Ordu aviasiyası düşmənin aşır olmuş zirehli texnikası, ehtiyatlarına və komanda məntəqələrinə zərbələr edir. Ateş baskınından yararlanan tabor taktik grupları sürətlə düşmənin ön xəttinə yaxınlaşaraq döyüş düzlüşünə açılır, tank və digər döyüş maşınlarının sərraz atəşi ilə düşmənin zirehli texnikası, sığınacaqlarda olan atəş vasitələri məhv edilir. Hərəkəti təmin etmə dəstəsi bir istiqamətdə düşmənin tank əleyhinə xəndəkləri üzərində körpü qurur, digər istiqamətdə isə mina sahəsindən keçidlər asaraq ehtiyatlarının irəliləməsinə nail olur. Təxliyə qrupları döyüş meydanında vurulmuş texnika və yaralıların təxliyəsini həyata keçirirlər. Hücumun inkişaf etdirilməsi və cinahlara doğru genişləndirilməsi məqsədi ilə əlaqədə ümumqoşun ordunun ehtiyatları döyüşə yerlidir. Düşmən ehtiyatlarının irəliləməsinin qarşısının alınması məqsədi ilə taktiki və hava desantları endirilir. Beləliklə də Naxçıvan qarnizonu qoşunları Türkiyə Respublikası Silahlı Qüvvələrinin bölmələri ilə birgə
təlimdə qarşıya qoyulan tapşırığı uğurla yerinə yetirərək şərti düşmən üzərində zəfər qazanırlar. Biz bir millət, iki dövlətik. Ona görə hər iki dövlətimizi günü-gündən qaldırmaq, inkişaf etdirmək lazımdır. Bir millət, iki dövlət, eyni arzu, eyni niyət. Bir millət, iki dövlət, eyni arzu, eyni niyət. Hər ikisi Cumhuriyyət, Azərbaycan, Əlahiddə Ümumqoşun ordu komandanı general-leytenant Kərəm Mustafayev təlimin başa çatması barədə raport verdikdən sonra şəxsi heyətlə görüş olub. Görüşdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov çıxış edib. Hörmətli nazir, əziz əskərlər, cənab zabitlər, hörmətli tədbir iştirakçıları, sizi Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin birgə təlimlərinin uğurla başa çatması münasibəti ilə təbrik edirəm. Ümummilli liderimiz Heydər Əliyev deyirdi, müstəqil Azərbaycan dövlətinin ən böyük dayağı onun sütunu Azərbaycan ordusudur. İşğalçı ölkə ilə sərhəddə yerləşməsi və blokada şəraitində yaşaması Naxçıvan Muxtar Respublikasında müdafiə təhlükəsizliyini əsas məsələlər sırasına çıxarmışdır. Ölkə prezidenti cənab İlham Əliyevin dediyi kimi, Naxçıvan strateji yerdə yerləşir, Naxçıvan blokada şəraitində yaşayır. Belə olan halda Naxçıvanın döyüş potensialı ən yüksək səviyyədə olmalıdır. Dövlət başçısı Naxçıvan Muxtar Respublikasının müdafiə qabiliyyətinin möhkəmləndirilməsinə xüsusi diqqət yetirmiş, müasir silah texnika ilə təminat gücləndirilmiş, bunların nəticəsi olaraq əlahiddə Ümumqoşun ordusu yaranmışdır. Bugün Muxtar Respublikada ordu hissə və birləşmələr güclü maddi texniki təminata, müasir silahlara, peşəkar şəxsi heyətə malikdir. Naxçıvanda ordu quruculuğu sahəsində görülən işlərdə Türkiyə Silahlı Qüvvələrinin dəstəyini qeyd olunmalıdır. Bugün Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə Türkiyə arasında hərbi sahədə əməkdaşlığın səviyyəsi məmnunluq doğurur. Naxçıvanda Azərbaycan-Türkiyə birgə hərbi təlimlərinin keçirilməsi də bu əməkdaşlığın davamı eyni zamanda ordularımız arasında birliyin göstəricisidir. Ordu quruculuğu tədbirləri sırasında hərbi təlimlər əhəmiyyəti böyükdür. Çünki təlimlər əskər və zabitlərdə hərbi vərdişləri formalaşdırır, onların döyüş hazırlığını artırır. Türkiyə dövlətinin qurucusu Mustafa Kemal Atatürk deyirdi, hər hansı bir ordunun dəyəri onun əskər və komandan heyətinin dəyəri ilə ölçülür. Azərbaycan-Türkiyə birgə hərbi təlimində qarşıya qoyulmuş tapşırıqların uğurla yerinə yetirilməsi bir daha əminlik yaratdı ki, təlimə cəlb olunmuş şəxsi heyətlərdə yüksək döyüş hazırlığı var. Ordunun gücünü və döyüş qabiliyyətini yalnız maddi texniki baza və silah təminatı deyil, həm də şəxsi heyətin vətənpərvərliyi və birliyi artırır. O ordu güclüdür ki, onun əskər və zabitlərində vətənpərvərlik və birlik olsun. Keçirilən təlimdən çıxan nəticə də ondan ibarətdir ki, bir millətin, iki dövlətinin silahlı qüvvələrində yüksək birlik və vətənpərvərlik vardır. Əziz əskərlər və zabitlər, hərbi təlimin uğurla başa çatması münasibəti ilə şəxsi heyətləri təbrik edir, hərbi təlimin hazırlanmasında əməyi olanlara təşəkkürümü bildirirəm. Sağ olun. Tədbirdə Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar çıxış edib. Saygıdeğer Ali Meclis Başkanım,
Değerli mevkidaşım, değerli arkadaşım, değerli kardeşim Zakir Kasanov, Azerbaycan Silahlı Kuvvetleri'nin değerli personeli, değerli mesai ve silah arkadaşlarım, iki kardeş ülke silahlı kuvvetlerinin ortak faaliyeti olan Sarsılmaz Kardeşlik 2019 tatbikatı vesilesiyle sizlerle bir arada bulunmaktan büyük bir memnuniyet, büyük bir gurur duyuyorum. Bu duygularla sizleri sevgiyle, saygıyla selamlıyorum. İçinde bulunduğumuz dönem her alanda büyük gelişim, yenilik ve değişimlere sahne olmaktadır. Bu durum güvenlik alanında küresel ve bölgesel sorunları da beraberinde getirmektedir. Belirsizlik, risk ve tehditlerin arttığı bu dönemde ülkelerimizin ve milletimizin güvenliğinin sağlanması ancak her an harekata hazır, etkin, caydırıcı ve saygın bir orduya sahip olunmasıyla mümkündür. Bu niteliklere haiz bir ordu için modern silah, araç ve gereçlerin yanı sıra bu imkanları kullanabilecek iyi eğitimli sizin gibi personelin varlığı da en önemli ihtiyaç olarak ortaya çıkmaktadır. Bu bağlamda harekat ortamının şartlarına göre personelin eğitilmesinin en etkili yolu tatbikatlardır. Tatbikatlar biz askerlerin araziyle, hava şartlarıyla buluştuğu, bunların simüle edildiği, yarın operasyon bölgesinde muharebe şartlarında kendimizi hazırlamamız için olmazsa olmaz faaliyetlerdir. Personel savaş zamanında neyi, nerede, ne zaman, nasıl yapacağını tatbikatlarla öğrenir. Özellikle müşterek ve birleşik tatbikatlar, bu tatbikatlar birbirimizi tanımamızda, omuz omuza mücadeleye hazırlanmamızda büyük katkı sağlamaktadır. Bu çerçevede dostluk, işbirliği ve koordinasyonu geliştirmek maksadıyla birleşik ve müşterek bir harekat olarak icra ettiğimiz Sarsılmaz Kardeşlik 2019 tatbikatının adına yaraşır şekilde amacına ulaştığını ve sizler tarafından büyük bir başarıyla icra edildiğini birlikte izledik. Bundan dolayı ben de şahsım adına, Türk Silahlı Kuvvetleri adına hepinizi en içten duygularla, en samimi duygularla kutluyorum. Ayrıca bu tür faaliyetlerin Bahtiyar ve Hapzade'nin birdir bizim her halimiz, sevincimiz, melalımız, bayraklarda hilalımız Azerbaycan, Türkiye dizelerinde vurguladığı gibi ortak kültüre ve derin tarihi bağlara sahip iki kardeş ülke arasındaki ilişkilerin daha da güçlendireceğine yürekten inanıyorum. Sarsılmaz Kardeşlik tatbikatının planlamasında ve icrasında emeği geçen tüm personele teşekkür ediyor. Başarılarından dolayı kendilerini en içten duygularla kutluyorum. İki devletin bir millet, bir ordu olduğunda neler yapabileceğine bu tatbikat bir örnek teşkil etmektedir. Bu konuda ısrarla devam edeceğiz ve inşallah gücümüze birlikte güç katacağız. Bir ananın iki oğlu olan Türkiye ve Azerbaycanlı Unumur Çınar'ın dalları gibi aynı kökten, aynı gövdeden beslenmekteyiz. Bunu hiçbir zaman unutmayacağız. Ve bu ağaca daima sahip çıkacağız. Bizler Türkiye'de, sizler burada, Nahçıvan'da, Azerbaycan'da. Atatürk'ün de dediği gibi, Azerbaycan'ın derdi bizim derdimizdir. Azerbaycan'ın sevinci bizim sevincimizdir. Bunu 82 milyon hep bütün kalbinde hissetmekte, her gün bunu yaşamaktadır. Kardeş ülke Azerbaycan ve Türkiye her türlü tehdit ve tehlikeye karşı kederde, kıvançta bir ve beraberdir. Mücadelemiz beraberdir, mücadelemiz birlikte yapılacaktır. Bu vesileyle ülkelerimizin egemenlik ve bağımsızlığı uğruna canlarını veda eden şehitlerimizi, ebediyete intikal eden gazilerimizi rahmet ve minnetle yad ediyor,
hayatta olan gazilerimizi, şehit ve gazilerimizin kıymetli emanetleri, ailelerine de saygı ve şükranlarımı sunuyorum. Ayrıca kardeş ülke Azerbaycan Cumhuriyeti'nin kuruluşunun 101. yıl dönümünü de en samimi duygularla şimdiden kutluyor. Azerbaycan Demokratik Cumhuriyeti'nin kurucusu Mehmet Ali Emin Resulzade'yi de rahmet ve minnetle yad ediyorum. Dost ve kardeş Azerbaycan halkına da buradan en içten saygı ve sevgilerimi sunuyorum. Hepinizi bir kez daha sevgi ve saygıyla selamlıyor. Hepinizi en içten duygularla kutluyorum. Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov tədbirdə çıxış edib. Çox hörmətli Ali Məclisin sədri, çox hörmətli Türkiyə Cümhuriyyətinin Müdafiə Naziri, cənab zabitlər, gizlilər, əskərlər, sarsılmaz qardaşlıq təlimin uğurla icrası ilə ana qədər mən sizi təbrik edirəm. Türkiyə Silahlı Qüvvələri dünyanın ən güclü silahlı qüvvələrindən biridir. Bir təbədə öz gücünü və bacarığını Suriyada və İraqda antiterror əməliyyatında nümayiş etdi. Millətimiz bir, dinimiz bir, hər şeyimiz bir. Bu bizim şansımızdır. Ona görə də biz Türkiyə Silahlı Qüvvələrin bacarığından, təcrübəsindən bəhrələnərək günü-gündən öz döyüş hazırlığımızı yüksəltməliyik. Birgə təlimlər bir təbədə bütün dünyaya nümayiş elədi ki, bizim silahlı qüvvələrimiz birgə hər bir vəzifəni icra eləməyə hazırdır və qadirdir. Mən xüsusən qeyd etmək istəyirəm ki, bugünkü təlimlərdə Türkiyə Cumhuriyyətinin Müdafiə Naziri çox hörmətli bizim ordu generalının iştirakı bu təlimlərə xüsusi önəm verir. Mən bir nazir kimi də çox şeyi ondan öyrənirəm. Bu təcrübə bizə imkan verir ki, biz gələcəkdə qarşımızda duran vəzifələri uğurla yerinə yetirək. Mən çıxışının sonunda bir tərəfdə sizi təbrik edirəm və gələcək təlimlərdə sizə uğurlar arzulayıram. Sağ olun. Əlahiddə Ümumqoşun ordu komandanı general-leytenant Kərəm Mustafayev təlimə hazırlıqla bağlı görülən işləri diqqətə çatdırıb. Cənab Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri, cənab Türkiyə və Azərbaycan Respublikasının müdafiə nazirləri, Naxçıvan qarnizonu qoşunlarının 2019-cu ildə uzlaşdırma planına və hərbi əməkdaşlıq haqqında memoranduma əsaslanaraq keçirilən Azərbaycan-Türkiyə birgə əməliyyat taktiki təliminin son döyüş atışlı mərhələsinin icrası yekunlaşmışdır. Hazırlanmış ssenariyə uyğun ordunun təlim tədris bazasının hər boyunları mərkəzində tağım komandirləri də daxil olmaqla kompüter üzərində bölmələrin taktiki fəaliyyətlərinin müxtəlif şəraitləri məşq etdirilmiş, fəaliyyətlərdən ən optimalı seçilərək bölmələrin tapşırıqları dəqiqləşdirilmiş və ərazidə praktik fəaliyyətlərə start verilmişdir. İdarəetmə məntəqələrə ərazidə açılaraq radio və qərargah məşqləri keçirilmiş, qərargahlar arasında məlumat mübadiləsinin müasir texnoloji yeniliklərlə təmin edilmiş, rabitə vasitələri ilə ötürülməsi məşq etdirilmişdir. Yaradılmış birgə qərargahlarda Türkiyə Silahlı Qüvvələrinin təlimə cəlb olunan heyəti ilə Naxçıvan qarnizonu qoşunlarının şəxsi heyəti arasında bölmələrin birgə idarə edilməsində vahid prosedurların tətbiqinə nail olunması üçün döyüş fəaliyyətlərinin planlaşdırılması, qərargahların işbirliyi, koordinasiyası və təcrübə müdahiləsi üzrə suallar işlənilmiş, qoşunların idarə edilməsini təmin etmək məqsədi ilə vahid sənədlər toplusu hazırlanmışdır. Təlimin hazırlanmasına və keçirilməsinə ümumilikdə 5000 nəfərə qədər, döyüş atışlı mərhələsinin keçirilməsində isə 2600-dən artıq şəxsi heyət cəlb edilmişdir. Bundan başqa 200-dən artıq tank və digər zirehli texnika, 180-ə yaxın müxtəlif çaplı raket və artilleriya qurğusu, qayrım atəşli reaktiv sistemlər və minatan, 21 ədəd təyyarə, helikopter və pilotsuz uçuş aparatı, 30-dan çox hava hücumundan müdafiə vasitəsi və 300-ə yaxın avtomobil texnikası cəlb edilmişdir. Təlimə hazırlıq dövründə birgə qərargahlar tərəfindən məşqlərin səbərəli və
müvafiq təlimatların tələblərinə uyğun keçirilməsi diqqət mərkəzində saxlanılmışdır. Düşmən fəaliyyətlərinin yamsılanması və təqlid edilməsi məqsədi ilə təlim sahəsində 15 hədəf bölgəsində 650-yə yaxın hədəf və 90-dan çox maketdən istifadə edilmişdir. Döyüş atışı mərhələsinin icrasına 1000 ədəd müxtəlif çaplı mərmi, 110 ədəd raket, 10 ədəd aviabomba, 27 min ədəd atıcı silahlardan döyüş sursatı və 500 ədəd imitasiya vasitəsinin məsrəfi planlaşdırılsa da, təlimin döyüş atışı mərhələsinin uğurlu yerinə yetirilməsi nəticəsində 148 ədəd müxtəlif çaplı mərmiyə, 17 ədəd raketə, 2 ədəd aviabombaya və 5000 ədəddən çox atıcı silahların döyüş sursatının məsrəfinə qənaət edilmişdir. Təlimin nəticələrinin qiymətləndirilməsi əsasən hazırlanmış hədəflərin 85%-dən çoxu, maketlərin isə 90%-dən artığı məhv edilmişdir. Bizə hər zaman yaxından dəstək olan qardaş Türkiyə silahlı qüvvələrinə və öz qiymətli vaxtını bizimlə olduğuna görə Türkiyə Milli Müdafiə Naziri Çox hörmətli cənab Hulusi Akar'a şəxsi həyat adından minnətdarlığımızı bildirir və bundan çox böyük şərəf duyuruq. Cənab Muxtar Dövlətimizin Ali Rəhbəri, təlimdə qarşıya qoyulmuş tapşırıqlar icra olunmuş və bundan sonra da sizin müdrik rəhbərliyiniz altında Naxçıvanın etibarı müdafiəsi tam təmin ediləcəkdir. Sağ olun. Sonra xatirə şəkli çəkdirilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov, Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar və Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov təlimdə fərqlənən zabit, gizir və əsgərləri qiymətli hədiyələrlə mükafatlandırıblar. Zabit, gizir və əsgərlər şəxsiyyət arasındakı birlik və bərabərliyin ifadəsi olan hamı bir nəfər hamı üçün şüarını səsləndiriblər. Bir nəfər hamı üçün, hamı bir nəfər üçün. İyi, hamı üçün, hamı bir nəfər üçün.